ölkənin bütün instansiyalarində bu zülmü yerdə qalmasın. Bu böyük zülümdür. Başqalarına göz olsun ki, məhkəmən də anlatmaq olarmış, məhkəmən də yönətmək olarmış nəyəcə. Ona görə başqalarına da göz olmasın deyə, belə mənim balam kimi yüzlərlə belə nahaq işlər var. İndi biz olsun da bu xalq qalxıb ayağa, millət hamı nə istəyirik? Dövlət əleyhinə çıxmırıq. Biz prezidenti dəstəkləyən adamlar, onun seçkisində fəal iştirak edən adamlar. O imzalar toplamışsınız. İmzalar nə üçün toplamışsınız? İmzalar cəmaat hamısı bunun haqqın tələb edir, uşağın haqqın tələb edir. Yəni Şirvan rayonundan. Bu Şirvan rayonundan gəlir. Bu indi xahiş edirəm sən də münasibəti bildir. Siz Şirvandan gəldiniz. Bəli, Şirvandan. Elə həmin bu çola al cəmaat. Deməli, bu deməli BNT-nin o qərar çıxarmışdı 2003-cü ildəki əhalinin dolandırmaq, deməli orada şərait yaratmaq ki, bu işsizliyin yerini yetirmək üçün, onların deməli insanları, işsizləri işə ilə təmin eləmək üçün belə bir BMT qərar çıxartdı. Prezident də həmin o qərara əsasən rayonlarda, regionlarda başladı. Burada da çörək zavodudur, bir də yemçilik, bu heyvandarlıq təsərrüfatı yaratmaq, bir də metal əritmə yaratdılar burada. Şirvan şəhərində, eyni zamanda həmin bu qardaşımız da, bizim əmimiz nəvəsi, həmin bu işlə əlaqədar çörək seyxi dikdirdi və 60 deməli, kvadratlıq bir yerdə əhalinin deməli, təminatını ödəmək üçün eyni zamanda şəhid ailələri də orada işləyirdi, 20-24 nəfər də şəhid ailəsi işləyirdi orada ki, onlar da tələb edir ki, biz indi o seyx bağlanıb, işdən çıxardıblar, bizim balalarımız acdır. Ona görə xahiş edirik ki, biz də bu yazdığımız, bu imzalarımızı çatdırasınız prezident aparatına, daxil işlər alınca və Zakir Qaralova ki, bu uşağın haqqını tap deyirlər. Yəni, rayondan prezident aparatına onun üçün gəlmiş? Bəli, bəli. Onun üçün gəlmiş ki, bu uşağın haqqını tap deyirlər, düzgün baxasın bu məsələyə. Siz buradan, məsəl üçün, o adını çəkirsiniz, o dövlət məmurudur ki, Sədaqət Qəhrəmanı. Bəli, bəli, bəli. Ona nə kimi müraciət edir? Onun nə kimi rolu var bu işdə? Onun haqqını deyərdiniz də? Yəni, adını çəkirsiniz də həmin qadının. Yəni, nə müraciət edirsiniz buradan? Mən deyirəm ki, Sədaqət Qəhrəmanova. Bu işdən əl yığırsın, bərdir, gözü doysun bu cəmatı alır. Cəmata zülm eləyib. 100 min dolları bunun vəsaiti var. Bu kim idi? Adi bir kətçi qızıdır. Mən Mədəd Quliyevə şəxsən səslənirəm, sən gör kimin oğlusan. Qardaşları ilə siz ədalət carçısınız. Biz sizinlə nəfəs aldıq. Heç olmaz, xahiş edirəm Mədəd Quliyev. Sən imkan vermə, o amilistan salsın narkotinə tutulan qardaşın və oğlun sizin sistemə düzəlsin. Xahiş edirəm, amandır. Qoymuyun, yoxsa bizi evimizdən oğurlatdırıb aparacaq, biz məhv olacaq.